Kürdistan Büromuzun müxbiri Nəriman Hüseynov isə Tiflisə dünyaya gələn Rəşid Beypudovun bir zamanlar yaşadığı evində olub. Düzdür, indi həmin evdən əsər əlamət olmasa da, sənətkarın gələn keçirəcək 100 ili ilə bağlı planlar çoxdur. Ətraflı sürətdə. Tiflisin meydan deyilən ərazisində qarşısında dayandığımız bu mehmanxananın yerində bir zamanlar kiçik bir ev olub. 1915-ci ilin 14 dekabrında xanəndə Məcid Behbudalıoğlunun həmin evində sonralar Azərbaycan xalqının dünya şöhrətli müğənnisi olan Rəşid Behbudov dünyaya gəlib. Uşaq yaşlarından məktəb xorunda oxuyan Rəşid tələbəlik və hərbi xidmət illərində də musiqini unutmur. Əsgəri xidmətdən sonra Tiblisi estrada qruplarından birində solistlik edən Behbudovun Bakıya gəlişi 1943-cü ilə təsadüf edir. Arşın Malala filmində baş rola dəvət alan Behbudov oynadığı əsgər obrazı ilə qısa zamanda nəinki Azərbaycanda, bütün Sovet ölkələrində böyük şöhrət qazanır. 1966-cı ildə musiqinin caz, balet, pantomim kimi müxtəlif janrlarını birləşdirən Azərbaycan Dövlət Mahnı Teatrını təşkil edən Behbudov ömrünün sonuna dək onun solisti və bədii rəhbəri olub. SSR xalq artisti, sosialist əməyi qəhrəmanı olan müğənni bir sıra xarici ölkələrin dövlət mükafatlarına layiq görülüb. Bu mükafatlar arasında onun doğulduğu və gənclik illərində keçirdiyi Tiflisdə verilən fəxri adın da Rəşid Behbudov üçün xüsusi önəmli olub. Gürcüstanın baytağı Tiflis şəhərin Tiflisoba adına layiq olan birinci lauriyatdır. Ona Gürcüstanda 1984-cü ildə ona Fəxri Tiflisi adı verilibdir. 1989-cu ilin iyul ayında Moskvada dünyasını dəyişən dahi sənətkarın doğulu boya başa çatdığı Tiflisdəki evinin yerində indi mehmanxana yerləşir. Rəşid Behbudovu da özünküləşdirmək istəyən ermənilər buna nail ola bilməsələr də onun yaşadığı yeri satın alıb biznes məkanına çevirə biliblər. Behbudovun Gürcüstanda xatirəsini əbədləşdirmək üçün isə bu ölkədə fəaliyyət göstərən Milli Azlıqlar üzrə Monitoring qrupu kampaniyaya başlayıb və 2015-ci ildə Karifey sənətkarın 100 illiyi ərəfəsində onun bu küçədə barelyefinin qoyulmasını planlaşdırırlar.